İndoneziyanın Palu şəhərində zəlzələ davam etməkdədir. Ölənlərin sayı isə artaraq 3000 nəfərə çata bilər. Zəlzələnin baş verdiyi ərazilərlə bütün əlaqələr kəsilib. Bu sözləri Reala açıqlamasında İndoneziyanın ölkəmizdəki səfiri Hüsnan Bəyfənani dedi. Paluda torpağın aralanması nəticəsində əksər evlər yerin altında qalıb. Şəhərin yarıdan çox hissəsi tsunami nəticəsində dağılıb. Biz çalışırıq ki, tsunami və zəlzələ baş vermiş ərazilərlə əlaqəmizi bərpa edək. Hazırda ora maşınlar keçmir. Palunun yardıma ehtiyacı çoxdur. İnsanlar içməli susuz və ərzaqsız qalıb. Həmin ərazilərdə qalan insanların həm də dərmana ehtiyacı var. Səfir qeyd edib ki, İndoneziya hər cür yardım üçün açıqdır və hökumət fəlakətin nəticələrinin aradan qaldırılması məqsədi ilə büdcədən artıq 5 milyon dollar ayırıb. Ötən və bu həftə ərzində Avstraliya, Tayland, Singapur və Brunei İndoneziyaya öz yardımını göstərib. Biz inanırıq ki, Azərbaycan xalqı da qardaş İndoneziya üçün dualarını əsirgəməyəcək. İndoneziyanın bütün qüvvələri və təşkilatları hadisə bölgələrində adamlara yardım etməyə çalışır. Biz əlimizdən gələnləri edirik. Səfir vurğulayıb ki, ölkədə fəlakət baş verməməsinin qarşısını almaq məqsədi ilə xüsusi agentliklər fəaliyyət göstərir, ancaq məhz baş vermiş hadisə bir qədər gözlənilməz oldu. İndoneziya, Amerika və Yaponiyadan xüsusi xəbərdarlıq edən avadanlıq əldə edib. Həmin avadanlıqlar hər bir adada yerləşdirilib. Düzdür, müəyyən qədər məlumat var idi ki, zəlzələ baş verəcək, ancaq zəlzələnin məhz dənizdə olacağından və onun ardından tsunaminin baş verəcəyi haqda detallı məlumat yox idi. Yenə də bütün bu hadisələr üçün hazırlıqlı olmalıyıq. İndoneziya həm də alovlar zənciri ölkəsidir və orada vulkanların sayı çoxdur. Vulkan püskürmələri üçün də hazırlıqlı vəziyyətdə olmalıyıq. Xatırladaq ki, 7.5 bal gücündə olan zəlzələ cümə günü Sulavesi adasından 10 kilometr aralıda dənizdə baş verərək tsunaminin yaranmasına təkan verib. Rəsmi məlumata görə ölənlərin sayı 1203 nəfərə çataraq artmaqda davam edir. Hadisə daha çox Sulavesi adasının paytaxtı olan Palu şəhərini dağıdıb. Ölənlər və itkin düşənlərin axtarılması istiqamətində işlər davam etdirilir.